Gecə saatlarında mənzilə daxil olan şəxs və ya şəxslər 68 yaşlı kişiyə və 60 yaşlı qadına xəsarət yetiriblər. Hadisə Mingəçevir şəhərində Puşkin küçəsində qeydə alınıb. Evə daxil olan şəxs və ya şəxslər şəhər sakinləri Məhəmməd Allahverdiyev və Rəna Allahverdiyevaya dəmir alətlərlə xəsarət yetiriblər. Xəsarət alan yaşlı kişi və qadın Mingəçevir şəhər xəstəxanasına çatdırılıb. Zərər çəkənlərə tibbi yardım göstərilib. Hadisənin baş vermə səbəbləri araşdırılır. Dünən gecə saat 4 radələrində Mingəçevir şəhər sakinləri təpə nahiyəsinin çapılmış yarası və göz ətrafının hematoması diaqnozu ilə Mingəçevir şəhər mərkəzi xəstəxanasına müraciət etmiş. İlkin tibbi yardım göstərildikdən sonra xəsarət alanların ümumi vəziyyəti qənaətbəxş hesab olunduğu üçün ambulator müalicəyə yazılıb.